Cəlilabadda çiyələyin qiyməti ucuzlaşıb. Mövsümün əvvəlində 5-7 manata satılan bu məhsul hazırda bazarlarda kiloqramı 1 manat 50 qəpiyə təklif edilir. Mövsümü məhsulun qiymətinin aşağı inməsi isə belə izah edilir. Aprel ayının 1-dən örtüyaltı sahələrdə çiyələk yığımına başlamışıq. Mayın 1-dən də açıq sahələrdə yığım başlanıb. Bu illəri məhsuldarlığımız da yüksək səviyyədədir. Əkinin çox olmasından əlaqədar qiymət çox aşağıdır. Yəni, belə getsə, biz bu illəri maya dəyərimizi çıxara bilməyəcəyik. Bu illəri əsas üstünlük vermişik Murana sortuna. Bu Murana sortu belədir ki, yəni çiyələyi çox keyfiyyətlidir. Xarici ölkələrə də ixracı, yəni davamlılığı var. Qeyd edək ki, bu il Cəlilabad rayonunda 580 hektar sahədə çiyələk əkini aparılıb. Bu rəqəm ötən ilki göstəricidən 80 hektar çoxdur.